Kərbəla-İsmayıllı yolundakı avtomobil toquşub, ölən və xəsarət alan var. Hadisə Qara Məryəm İsmayıllı Şəki magistralının Nohurqışlaq kəndindən keçən hissəsində qeydə alınıb. Saat 8:20 radələrində baş verən qəza zamanı Vəndam qəsəbə sakini 26 yaşlı Eynullazadə Sənan qardaşağa oğlunun idarə etdiyi VAZ-21099 markalı avtomobillə 53 yaşlı Tüntül kənd sakini Sadıqov Sərvan Sabir oğlunun idarə etdiyi Mercedes markalı avtomobil toquşub. VAZ-21099'un sürücüsü 26 yaşlı Sənar Eynullazadə hadisə yerindəcə dünyasını dəyişib. Mercedes'in sürücüsü və sərnişini 40 yaşlı Əzimova Aygün Səfərqızı aldıqları müxtəlif dərəcəli bədən xəsarətləri ilə Qəbələ Mərkəzi Rayon Xəstəxanasına çatdırılıb. Onların vəziyyəti orta ağır qiymətləndirilir. İlkin ehtimala görə hadisəyə səbəb sürətin mövcud vəziyyətə uyğunlaşdırılmaması olub. Faktla bağlı araşdırma aparılır. Şalə Bayramlı, İlkin Akifoğlu, Səs TV, Qəbələ.